bunu qiymətləndirmək lazımdır. Biz az öncə danışdıq ki, o filmlərdə əsas fərqli olan dövr idi, yəni dövr dəyişir və Azərbaycan kinosunun hazırda 123 yaşı var. 123 il bizim kinomuz müəyyən mərhələlərdən keçib, müəyyən fərqli dövrlərdən keçib və hər mərhələnin filminə baxanda biz həmin mərhələni, həmin dövrü bir qədər filmdən elə bil ki, ala bilirik. Həmin dövrün həyat tərzini, insanların düşüncəsini, elə geyimini, danışığını oradan ala bilirik. Siz necə düşünürsünüz? Sizcə biz keçmişimizi öyrənmək üçün filmlərimizə başvura bilərikmi? Yəni, bir insan bu 123 illik film keçmişində filmlərə baxmaqla Azərbaycan keçmişini oradan öyrənə bilərmi? Məncə də. Moskva gözyaşlarına inanma filmini Amerikan prezidenti olub, Ronald Reagan. O, deməli, seriyə deyək ki, səyahət etmədən öncə 8 dəfə baxıb ki, mən o insanları tanıyım, onların insanlarını xarakter bilməliyəm. Bizim filmlərimizə baxmaqla bizim psixologiyamızı, bizim insanların dünyasını kəşf eləmək olar. Yəni, bizim filmlərimiz, hər bir filmimiz dəyərlidir. Yəni, orada məna var, məna yükü dərindir. Və də oradan da hər bir filmə baxanda ümumi olaraq, yəni keçmişdən bu günə qədər Azərbaycan xalqının, bizim millətimizin keçdiyi dövrlər də, keçdiyi prosesləri də oradan görmək olar. İstər müharibə dövrü olsun, istər dirşəliş dövrü olsun, istər sonra ölkəmizin, şəhərlərimizin inkişaf dövrü olsun. Hamısını elə bir ki, bir növ filmlərdə, filmlərdəki epizodlarda və oradakı görüntülərdə hiss eləmək mümkün. Sadəcə mən istəyirəm ki, bizim filmlərimiz, yəni çox nadir hallarda göstərilən filmlərimiz var. Onlar daha çox verilsin. Yəni, bir filmi çox göstərilir. Artıq adam biraz vurur o filmə. Az filmlər var, məsələn, onlar göstərilsə yaxşı olar. Bizi bağışlayan filmi çox nadir hallarda verilir o filmi. Amma orada o qədər tərbiyyə məqamlar var ki. Yəni, bu lazım. Bir də ki, bizim aktorlardan, mən həmişə demişəm də, bizim aktorlar haqqında kitablar yoxdur. Var, məsəl üçün, İlham Rəhimli yazıb, Aydın Kazımzadə, bir neçə nəfər yazıblar. Amma, məsəl üçün, biz, deməli, bizim aktor heyətindən biz getmişdik Moskvaya və Tallinə. Mehriban Zəki, Gülzar Qurbanova, Pərviz Məhməd Rızayev, Tural Əhməd, Mələk Əbbasadə. Yəni, biz gedəndə birbaşa getmişik, deməli, Moskvada Tverski küsəsində böyük bir kitabxana var. Girdik ora növbə. Kitab növbələri var idi və hələmiz belə də görməmişdirəsinə 5-10 kitabı aldıq. Mən gəlib soruşurdum ki, mənim üçün maraqlı aktorlar var. Məsəl üçün, Valentin Qaft haqqında kitab varmı? Xanım məndən soruşur ki, sənə onun nəyə lazım? Şehirləri var, biografiyası var, epigraması var. Hər birinə ayrı-ayrı. Bir aktorun 10 cilt kitabı var. Bizdə, məsəl üçün, yaza bilərlər də. Məsəl üçün, aktorlarımız var ki, bugün həyatdadırlar. Onların biografik kitabları olmalıdır. Aydın Dadaşovun belə bir kitabı çıxmışdı, Müasir Azərbaycan kinosu, bir neçə il bundan əvvəl. Çox təəssüflər olsun ki, kitab çıxmasını daha doğrusu görmədi, dünyasını dəyişdi. Elə İlham Rəhəlinin də Azərbaycan teatr adlı çox qalın, ciddi bir kitabı var. Orada bütün tamaşada oynayan aktorlarımız, lap əvvəldən ümumiyyətlə Azərbaycanda tamaşa necə yaranıb, hamısı tarixi var orada. Mənə elə gəlir ki, biznes xarakterli deyil bu siz dediyiniz istiqamətlə kitablar ki, hansı ki, sırf satışa fokuslansın ki, hamı gəlsin siz dediyiniz kimi növbədə deyansın. Etiraf eləməliyik ki, bizim mental dəyərlər, mentalitetimizdə bəzən belə bir şeylər olur. Çox bəlli bir zümrənin maraqları dairəsindədir siz dediyiniz mövzuda kitablar. Amma ən azından bu aidiyyatı qurumların, misal üçün, Mədəniyyət Nazirliyinin işidir ki, o bəlli bir şəxslər haqqında həm də yazılı formada materialların saxlanmağına nail olsun və ya YouTube kanallar olsun. Dəfələrlə olub verilişimizdə önəmli şəxslər qonaq olub. Onlara bir balaca sual vermişəm ki, YouTube kanalı varmı? Siz orada bir videoteka hazırlamışsınız mı? Deyirlər, yox. Niyə? Çünki onlar hazırda müasir texnologiyalar dostluq etmirlər, o nəsil nümayəndələri. Demək ki, onların ailəsindən və yaxınlarından və ya sizin kimi insanların maraq dairəsində olmalıdır ki, onlar üçün ən azından videotekanı YouTube-da hazırlayasan, hər birinin ayrıca YouTube kanalı olsun. Eybi yox, izlənməsi az olsun.